Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda Avpark yaşayış kompleksində belə bir gözəl üç otaqlı mənzil təqdim edirəm. Hal-hazırda mənzilin dəhlizindəyik. Bura mənzilimizin dəhlizidir. Gözəl zövqlə təmir olunub. Kombi çəkilir. Deməli, mənzil yerləşir 7 mərtəbəli binanın 4-cü mərtəbəsində. 110 kvadratdır, ümumi sahəsi, 3 otaqlıdır. Qiyməti də 86 min manat, real hazıra indirim olunacaq. Deməli, evimizin dəhlizini çəkdik, keçirilmiş otaqlardan biri tanış edilsin. Burada yerləşik otaqlarımızdan biri. Gördüyünüz kimi gözəl zövqlə təmir olunub. Hər bir otaqda radiatorlar qoyulub. Dəhlizdə isti pol işlənilib. Deməli, dəhlizdən solda yerləşir evimizin ayaq yolusu. Yəni, hamam tualet ayrı-ayrılıqdır. Burada yerləşir evimizin hamamı. Genişti. Burada yerleşir evimizin konak otağı. Otaqlar olduqca geniş, ışıqlıdır. Bir daha təkrar edirəm. 110 kvadrat. Otaqlı 110 kvadrat. Burada belə bir kladovka da var. Deməli, otaqlardan ikisini tanış elədim sizi. İndi keçək, ikinci otaqlarını tanış edin. Burada yerləşməyimizin ikinci otağı. Bir yaxud təqdim elədiyim yataq otaqlardan biriydi. Bura qonaq otağı kimi bura nəzərdə tutulub. Olduqca genişdir. Işıqlıdır. Burada belə bir balkon da var. İndi keçək evin mətbəxinə. Burada evimizin mətbəxidir. Balkona gördüyünüz kimi mətbəxdən yuxarı var. Ona baxalım. Balkonu da geniş. Deməli, bir daha təkrarlayıram. Ev yerləşir 7 mərtəbəli binanın 4-cü mərtəbəsində. 110 kvadratdır, tam təmirlidir. Qiyməti 86 min manatdır. Nəqd qiymətə satılır, kreditlə satılmır. Real hazıra indirim olacaq. Satışda başqa evlərimiz də var, zəng edib orada saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər. Sağ olun, sağ olun.